Azərbaycan Dövlət Gömrük Komitəsi və Azərbaycanın Los Angeles'teki başkonsulluğu tərəfindən Amerika Birleşmiş Ştatlarının Los Angeles şəhərində narkotiklərə yox direktivizi altında geniş tədbir keçirildi. Tədbirdə Dövlət Gömrük Komitəsinin narkotiklərə yox deyək adlı beynəlxalq karikatura və Azərbaycan rəssamlarının bu mövzuda heykəltaraşlıq və rəngkarlıq əsərlərindən ibarət sərgisi nümayiş etdirildi. Sərginin açılış mərasimində çıxış edən Azərbaycanın Los Angeles'teki başkonsulu Nəsimi Ağayev narkotik vasitələrin qaçaqmalçılığı və qeyri-qanuni istifadəsinin bəşəriyyətin üzləşdiyi ən böyük problemlərdən biri olduğunu qeyd edərək, bu problemə qarşı mübarizəyə Azərbaycan rəhbərliyi tərəfindən xüsusi diqqət verildiyini və önəmli nəticələrin əldə olunduğunu diqqətə çatdırdı. Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin nümayəndə heyətinin rəhbəri Qambay Əliyev, Azərbaycan gömrükçülərinin həyata keçirdiyi fəaliyyətlər və əldə etdiyi uğurlar barədə geniş məruzə ilə çıxış etdi. Tədbirin belə yüksək səviyyədə keçməsi məni heyran etdi. Düşünürəm ki, belə bir tədbirin keçirilməsi ölkələrimizdə narkomaniya ilə mübarizəyə öz töhfəsini verəcək. Tədbirdə Los Angeles şəhərinin meri Eric Garcetti tərəfindən imzalanmış bəyannamə təqdim olundu. Bəyannamədə 12 fevral tarixinin Los Angeles şəhərində beynəlxalq narkotiklərə yox deyək günü elan olunduğu bildirilir və Azərbaycanın narkotik vasitələrin qaçaqmalçılığına və qeyri-qanuni istifadəsinə qarşı apardığı mübarizə təqdir olunur. Tədbirin bədii hissəsində Azərbaycanın tanınmış incəsənət ustaları tərəfindən milli musiqimizin gözəl nümunələri, həmçinin San Diego rəqs ustalarının ifa etdiyi 7 gözəl baletindən səhnələr təqdim edildi. Leyla Cəmal Nicat Əliyev, Azərbaycan Televiziyasının Amerika Bürosu.